Salam əziz tamaşaçılar, hər birinizi xoş gördük. Qısaca olaraq məlumat vermək istərdim. Bu arada güzgüdə özümü çəkirəm. Qısaca olaraq məlumat vermək istərdim ki, 2 gün bundan qabaq, 2 gün öncə Contact Home-dan endirim olduğuna görə, Black Friday olduğuna görə bir proyektor sifariş elədik. Deməli, Wanbo Mozart 1 adı. Araşdırdıq, ən yaxşıların sırasında olduğuna görə, keyfiyyətli olduğuna görə onu sifariş elədik. Düşünürdük televizor götürək, sonra isə fikirləşdik ki, ondan öz kinoteatrımızı eləyək və proyektor götürək evə. Keyfiyyətli amma olsun da, yəni həm qiyməti münasib olsun, həm də keyfiyyətli. Deməli öz qiyməti 1100 manatdır və Black Friday olduğuna görə 560 manat, 559 manat neçə gəlir? 560 manata gəldi başa. İndi onu gözləyirəm, artıq bu günə gəlməlidir. Gəlsin, qutu açılışı olacaq. İzləmədə qalın. Növbəti vloqda, növbəti videoda görüşərik.